Vietnamın Diplomatik Akademiyasında Ümummilli Lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Heydər Əliyev, Azərbaycan və Vietnam arasında dostluğun qurulmasında tarixi missiya adlı konferans keçirildi. Tədbirin açılışında çıxış edən Akademiyanın rektoru Pham Lan Dung və ölkəmizin Vietnamdakı səfiri Şövqü Mehtizadə, iki ölkə arasında dostluq münasibətlərinin qurulmasında Heydər Əliyevin müstəsna xidmətlərindən danışdılar. Qeyd olundu ki, görkəmli dövlət xadimi Heydər Əliyev 1983-cü ildə keçmiş Sovet İttifaqı Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsində çalışarkən, Sovet nümayəndə heyətinin rəhbəri kimi Vietnama səfər edib. Həmin səfər daim müharibələrdən, işğallardan, müstəmləkəçilikdən əziyyət çəkən Vietnama xarici təhdidlər dövründə təsadüf edirdi. Belə demək olarsa, Heydər Əliyevin səfəri Vietnam dövləti və xalqından ötürü müstəqilliyinin, suverenliyinin qorunması üçün böyük bir ümid idi. Tədbirdə Heydər Əliyevin Vietnama səfərinə, Azərbaycan-Vietnam dostluq münasibətlərinə, müasir dövrdə əlaqələrimizin inkişafına dair video çax nümayiş olundu. Vietnam-Azərbaycan Dostluq Cəmiyyətinin sədr müavini Pham Hong Quang, Vietnam Tarix İnstitutunun direktor əvəzi Tran Thi Phong Hoa, Ad Universiteti prorektorunun müşaviri Aygün Hacıyeva və digərləri Azərbaycan-Vietnam dostluq münasibətlərini Ulu Öndər Heydər Əliyevin töhfələrinə dair məruzə və təqdimat etdilər. Çıxışlarda qeyd olundu ki, Vietnam dövləti və xalqı Azərbaycana müharibə dövründə və sonrakı zamanda Vietnama verdiyi böyük dəstəyi, o cümlədən Heydər Əliyevin Vietnama böyük diqqətini daim məmnunluqla xatırlayır. Vietnamda Heydər Əliyevi Vietnamın böyük dostu kimi qəbul edirlər. Bundan başqa, Azərbaycandan olan mütəxəssislərin Vietnamdakı fəaliyyəti, habelə Vietnamlı gənclərin vaxtilə Azərbaycanda təhsil almaları yüksək qiymətləndirilir. Konferansda münasibətlərimizin hazırki vəziyyətindən də söz açıldı. Bu xüsusda Prezident İlham Əliyevin 2014-cü ildə Vietnama, Vietnam Prezidentinin isə 2015-ci ildə Azərbaycana səfərlərinin əhəmiyyəti vurğulandı. Heydər Əliyev dahi diplomat və böyük müdrik idi. O, həm öz doğma Azərbaycan xalqına, həm də Vietnam daxil olmaqla Azərbaycanın dostlarına böyük töhfələr verib. Bugün təkcə Azərbaycan xalqı üçün deyil, həm də biz Vietnamlılar üçün də əlamətdar gündür. Çünki biz böyük lider Heydər Əliyevin 100 illik yubileyini qeyd edirik. Azərbaycanda təhsil alan Vietnamlılar olaraq bizim Bakıda gözəl vaxtlarımız, gəncliyimiz keçib. Son illərdə mənə yenidən bir neçə dəfə Bakıya getmək nəsib oldu. Mən Azərbaycanın sürətli inkişafına çox sevindim. Mən 1986-cı ildə Xəzər Hərbi Dənizçilik Məktəbini bitirmişəm. Azərbaycan mənim ikinci vətənimdir. Həyatımda nə əldə etmişəmsə bu, Azərbaycanda keçirdiyim 6 ilin sayəsində olub. Beynəlxalq Musiqi Şurasının Azərbaycandakı prezidenti Nigar Axundova və görkəmli dövlət xadimi Heydər Əliyevin Vietnama səfəri zamanı onun keçirdiyi görüşlərdə tərcüməsi olmuş Nguyen Van At, Vietnamın sabiq prezidenti Ho Chi Minh'in Azərbaycana səfəri və Heydər Əliyevin Vietnama səfəri ilə bağlı xatirələrini virtual formatda konferans iştirakçılarla bölüşdülər. Konferansın davamı olaraq Vietnamın dövlət və hökumət nümayəndələrinin bu ölkədə akreditə olmuş səfirlərin iştirakı ilə ziyafət təşkil olundu.